Her zaman ister Avrupa turnirlerinde de böyle oynayanda yani herkes bilirdi ki ve hakkımızda da yazırdılar ki şehirlerinden uzak düşmüş oğlanlar kimi təqdim olunurduk. Ama artık uzak düşmemişiz, artık evimize geri kaydırıq ve hakikaten o anı səbirsizlikle gözlüyorum ben ki yani evimize kaydıq ve orada artık ilk oyunumuzu keçirdik. Bəli, onlar artık şehirlerinden uzak düşmüş oğlanlar değiller. Onlar Qarabağın bir parçası. İşğaldan azad olunmuş Ağdam şehrini təmsil edən komandanın oğlanlardı. Ardıcıl 7 ildir ki, ölkəmizi Avrokuboklarda təmsil edən bir klub üçün bu qələbə kiqat bayramdır. Belə ki, Qarabağın üzvləri həm torpaqlarımızın işğaldan azad olunmasına, həm də nəhayət ev oyunlarını öz doğma meydanlarında keçirəcəklərinə sevinirdilər. Bunu komandanın baş məşqçi Qurban Qurbanov da təsdiqlədi. Artıq biz rəsmi olaraq köşkün komanda deyilik və mən bütün adamları təbrik eləmək istəyirəm və həqiqətən çox sevindirici gündür və bugün belə bazada belə futbolçularla belə danışırıq. Yəni, atmosfer demək olar ki, yəni, çox yuxarı səviyyədədir, hamı sevincli. Yəni, bilirsiniz, bizim aramızda elə Ağdamlı futbolçular da var, yəni Ağdamlı bizim işçilərimiz də var, onların sayı çoxdur və tam başqa təəssüratlardır və bugün bizim yeni bir arzumuz ortaya çıxır və tez bir zamanda elə deyək, o doğma rayona qayıtmaq, oyunlarımızı orada keçirmək təkcə elə bizim öz komandalarımız deyil, bütün rəqibləri orada qəbul etmək və hətta Avropa oyunlarını yəni inşallah orada qəbul etmək və bu tam başqa bir hisslər olacaq və bunu səbirsizliklə gözləyəcək. Klubdakı sevinci sözlə ifadə etmək mümkün deyil. Ağdama böyük qayıdış komandanın da gücünə güc qatacaq. Burada çıxış etdiyim müddətdə mənim üçün xəyal olub İmarət meydanında oynamaq və bizim baş məşqçimizin köməkçiləri də, yardımçıları da Müşfiq müəllim mənim uşaqlıq komandamda müəllim olan Yaşar müəllim oradakı xatirələrindən danışıb və mənim üçün həmişə maraqlı olub ki, mən İmarətdə nə zaman oynayacağım və hər zaman biraz pesimist yanaşırdım ki, bu mənə qismət olacaq mı, olmayacaq mı, amma elə düşünürəm ki, o İmarətdə oynamaq mənə qismət olacaq. İnşallah ki, Çempionlar Liqasının qrupunu orada oynayarıq Allahın izniyle. Bütün azarkeşlərimizdən, dolu azarkeşlərimizdən və arzumuz olar ki, Bakıdan insanlar həmin oyuna baxmaq üçün, belə deyim də, çox sayda gəlib bizə Ağdamda dəstək olalım. Bugün sizə nə qədər də onu deməyə çalışsam, açılamağa çalışsam, yəni çətinlik çəkərəm. Çünki yəni o dərəcədə yəni ümumiyyətcə bazadakı atmosferi siz görsəz, yəni sevincimizi görsəz, yəni bura elə tamam başqa bir burada elə tamam başqa bir atmosfer yaranıb indi bizdə komandada və bütün heyətdə, yəni bütün işçilərdən tutmuş hər kəsdə. İlk öncə əlbəttə ki şəhidlərimizin ruhu şad olsun və Allah onlara rəhmət eləsin. Amma bu sevinci ki onlar bizə bəxş elətdirdilər. Biz də öz növbəmizdə çalışacağıq ki bundan sonra Qarabağ adına ölkəmizə, xalqımıza daha çox qürurlu hisslər nəsib edək. Xatırladaq ki, Qarabağ klubu 1951-ci ildə məhsul adı ilə təsis olunub. Bundan sonra Şəfəq və Korporativ adlanan Ağdam təmsilçisi 1987-ci ildən etibarən Qarabağ adını daşıyır. Köhlən atlar 1993-cü ilin iyulun 23-nə dək ev oyunlarını Ağdam şəhərindəki İmarət stadionunda keçirib. Ermənistan Silahlı Qüvvələri Ağdam şəhərini işğal etdikdən sonra Qarabağ rəqiblərini bir müddət Quzanlı qəsəbəsində, daha sonra isə paytaxta qəbul etməyə başlayıb. 1992-ci ildən Azərbaycan çempionatında mübarizə aparan Ağdamlar 8 dəfə ölkənin ən güclüsü olublar. Qarabağ ardıcıl 7 ildir ki, Avrokubokların qrup mərhələsinə vəsiyə qazanır. Onlardan biri Çempionlar Liqası, 6-sı isə Avropa Liqasına təsadüf edir.